Salam əziz izləyicilər. Kanalıma xoş gəlmisiniz. Bu gün sizə islaq kekin hazırlama qaydasını göstərəcəyəm. Əvvəlcə şəkər tozunu və yumurtanı ağarina qədər çalırıq. Sonra bitki yağını və südü əlavə edib Mikser ile yeniden çalırız. Daha sonra başka kaba unu, kabartma tozunu, vanili ve kakaonu əlavə edip karıştırırız. sonra kakaolu qarışımı bura əlavə edib qarışana qədər çalıram. Bişirəcəyimiz qabın dibini yağlayırıq hər tərəfli. Nə evəcədən isidilmiş Biz 70 dərəcəli sobağa qoyub təxminən 30-25 dəqiqə arası bişiririk. Və bu müddət ərzində biz də kekin sousunu hazırlayaq. Digər qaba 1 stəkan süd, yarım stəkan bitki yağı bir stəkan şəkər tozunu əlavə edirik. Daha sonra kakaonu da əlavə edib yaxşı qarışdırırıq. Qarışdırdıqdan sonra ocağın üzərinə qoyub dayanmadan qarıştırərək. Qaynamağa başladıqdan 2 dəqiqə sonra bucaqdan götürürük. Keksimizi kəsdikdən sonra sousumuzu əlavə edəcək. Elə etmək lazımdır ki, hər tərəfinə çəksin onun keks bu sousu. sosu hər tərəfinə gəzdiririk. Nə? Hardəsə 1 saat ərzində qoyuruq ki, sosu canına çəksin. sosu canlına çəkdikdən sonra keki artıq sərfiz etmək olar. Əziz izleyicilər. Videomu bəyəndinizsə kanalıma abunə olmağı unutmayın. Sağ qalın, bizimlə qalın. Təşəkkürlər bizi istədiyiniz üçün.